Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanda Prospekt yolunun kənarında gözəl bir mənzil çəkib göstərirəm. Mənzil 65 kvadrat metr sahəsi var. 2 otaqlı mənzildir. Bura mənzilimizin qonaq otağıdır. Hal-hazırda çəkib göstərdiyim yer qonaq otağıdır. Mənzil 2 otağa düzəlmə mənzildir. Geniş mənzildir. 65 kvadrat metr sahəsi var. Yeni təmirdən çıxıb kombi xəttləri çəkilib. Polo parketdir. Və zalın baş tərəfində belə bir mətbəx yerləşir. Mənzilin baxışı Prospekt yolundadır. Bütün marşrutlar, yəni binanın qarşısından keçir. Avtovağzal metrosuna inməyən var. Metrosuna, Əcəm metrosuna işləyir. Belə bir mətbəxi var. Mənzilimiz qazılı, kopçalı mənzildir. İpotekaya yararlıdır. Dövlət ipotekasını, yəni dövlət kimə ipoteka ayırırsa, ipotekaya yararlı mənzildir. Yəni kopçalı mənzildir. Burada isə yerləşir mənzilimizin giriş hissəsi, koridor hissəsi. Belə bir koridor var. Koridorda girişdir, gördüyünüz kimi giriş qapısıdır və solda şkaf yığmaq üçün gördüyünüz kimi yer var. İşıqlı aboylar seçilib, vurulub. Mənzil özü də işıqlı mənzildir. Burası yerləşir mənzilimizin yataq otağı, belə bir yataq otağı var, geniş. Yataq otağının baş tərəfində də balkon yerləşir. Mənzil qeyd etdiyim kimi 65 kvadratdır. 65 kvadrat qazı, suyu, işığı daimidir. Və balkonda qazın, sayqazı və kombinin yerini görürsünüz. Qiymət də çox yaxşı qiymətə satılır, münasib qiymətinə satılır. Yəni, digər mənzillərdən fərqli olaraq aşağı qiymətə satılır. Və bu da yerləşir mənzilimizin sanitar qovşağı. Mənzilin qiyməti 63 min manatdır. Real alıcılara endirimli olacaq. Əlavə mənzilə bağlı növ sualınız olsa, nömrə olacaq, sən şurə ətraflı məlumat alıb gəlin mənzilinizə baxa bilərsiniz. Digər yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.